Rusiya Ukraynaya qarşı apardığı müharibədə həm döyüş meydanında, həm də iqtisadi sahədə ağır məğlubiyyətə uğrayır. Ötən il ərzində ölkə böyük itkilər verib, ərazilərin ələ keçirilməsi templəri isə olduqca aşağı səviyyədə qalır. Bunu Ukraynanın Xarici İşlər naziri Andrey Sibiqa bildirib. O qeyd edib ki, ötən il Rusiya 480 min hərbçi itirib. Bununla yanaşı Ukrayna ərazisinin cəmi əlavə 0,7%-ni ələ keçirə bilib. Bu ilin yanvarında Rus qoşunlarının irəliləməsinin zəifləməsi tendensiyası daha da güclənib. Gündəlik 1000 nəfərdən artıq itkiyə baxmayaraq, bir ay ərzində onlar ərazilərin cəmi 0,4%-ni tuta biliblər ki, bu da son 9 ayın ən aşağı göstəricisidir. Bununla yanaşı son 2 il ərzində Rusiya Donetsk vilayətində regionun əlavə 21%-ni 100 minlərlə insanın həyatı bahasına ələ keçirib. Bu ərazi Donetsk vilayətinin Ukraynanın nəzarətində qalan hissəsindən daha kiçikdir. Hərbi uğursuzluqlarla paralel olaraq Rusiya iqtisadiyyatı da geriləmə əlamətləri nümayiş etdirir. Eyni zamanda Moskva 12 əsas sahədə istehsalın azalmasının qarşısını ala bilmir. Ötən il bağlanan müəssisələrin sayı 15% artıb, daha 10% isə müflisləşmə həddindədir. Xarici İşlər Nazirinin sözlərinə görə qeyri-adekvat planlaşdırma və sanksiyalar səbəbindən bu il Rusiyanın büdcəsi neft gəlirlərindən azı 25 milyard ABŞ dolları itirə bilər.